31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı münasibətilə Zaqatala Uşaq və Ailələrə Dəstək Mərkəzində tədbir keçirilib. Fiziki qüsurlu müxtəlif xəstəliklərdən əziyyət çəkən uşaqların cəmiyyətə inteqrasiyası məqsədi ilə təşkil edilən bayram tədbirində xüsusi qayğıya ehtiyacı olan uşaqlarla yanaşı rayonda fəaliyyət göstərən ümumtəhsil məktəblərinin şagirdləri də iştirak edərək birgə şənləniblər. Təminatlı ailələrin uşaqları bayram şənliyinə yığışmışlar. Mən bugün bu bayram münasibəti ilə hər bir Azərbaycan vətəndaşını, Azərbaycan gənclərini, Azərbaycan uşaqlarını təbrik edirəm. Onlara uzun ömür, can sağlığı arzulayıram. Çox təşəkkürümü bildirirəm. Sağ olsunlar. Bu gözəl qayğıya, özəl tədbiri təşkil elədiklərinə görə uşaqlarımız üçün.